Salam əziz müştərilərimiz, balonkalarımızdan yeni gəlib. Müştərilərin çoxu istəmişdi bunlardan. Hər razmeri ilə, yəni paçka ilə, rəngləri ilə, bütün rənglərindən əldə edə bilərsiniz. Bardovusu, qarası, sarısı, bütün rəngləri var. Bildiyiniz kimi topdan 8 manatdır. Bütün bölgələrə də çatdırılmamız var və çox gözəl də materialı var. Razmerdə hər razmeri, baxın içində balacadan böyük 3XL kimi, 2XL kimi hər razmerdə var və rəngləri də bütün rənglərindən var. Tünt rəngləri, açıq rəngləri, sarısı, hər rəngi, fənövşəsi, hər rəngləri var. Sədərəkdə 5-ci sıra 2-ci korpus, mağaza 20-057-71-93-55 əlaqə nömrəmizdir. Əlaqə saxlayıb mağazamızda da yaxınlaşıb əldə eləyə bilərsiniz. Xırdalanda, Lüşbatanda mağazalarımızın hamısında var. Qrupda da 10 dənə qrupumuz var. Hansına istəyirsiniz qoşulub əldə eləyə bilərsiniz. Bütün razmeri ilə, bütün çeşidləri ilə, paçka ilə də var. Rənglərində baxın görürsünüz, bütün rənglərində bax bu cür qarşısında cibləri də var, çox gözəl materialı var, nə qədər istəsəz əldə eləyə bilərsiniz. Çatdırılmamız da var, bütün rayona, bütün bölgələrə, Naxçıvana kimi avtobuslara buradan veririk, rahatlığına götürürsünüz, bir gün, iki gün ərzində də mallarınız sizdədir. Yəni Naxçıvana iki günə çatır, rayonlara bir gün ərzində buradan avtobuslarımız var, veririk, kart hesabına bunu köçürürsünüz, biz də malı göndəririk. Hansı bölgəyə də istəsə çatdırmamız var.